ونفس وما سواها فألحمها فجورها وتقواها قد أفلح من زكاها وقد خاب من دساها كذبت ثمود بطواها إذ انبعث أشقاها فقال رسول الله إن وقت الله وسويها فقال له رسول الله ناوت الله وسويا فكلموا فأغروا ولا يخاف عقباها ولا يخاف عقباها ولا يخاف عقباها ولا يخاف بال ولا يخاف بال صدق الله العلي العظيم اللهم وآله الأطهار على رسول الله وآله الأطهار اللهم صل على محمد وآل محمد رحمة للعالمين olan Hazreti Peygamber sallallahu aleyhi ve aleyhi ve sellemin şehadet günleri Pərverdigar aləm, dünyada onun şəfaət, inşallah ziyarətindən, ahirətdə şəfaətindən bizləri bir nəsib eləməsin. Pərverdigar aləm, bizləri Muhammed və Ali Muhammedə bağışlasın inşallah. Bizləri Muhammed və Ali Muhammeddən ayrı salmasın. Əzizim inşallah davam edir. Güzel üstadlarımızla inşallah. Onların möcüzələri ilə əzizim inşallah rövnəq tapacaq. Onların da səlamətliyini ötəri. Huzar-ı cəmiyyətin salamətliyini ötəri, müşkünlərimizin asan olmasına xatir, Muhammed Ali Muhammedə salavat deyək. Allahümmə sünnə alə Muhammed və Ali Muhammed. İnşallah Seyyid Fərruh qardaşımızın da salamətliyini ötəri, Muhammed Ali Muhammedə salavat deyək. Euzubillahimineşşeytanirracim, Bismillahirrahmanirrahim.
اللهم إن نسألك بحق فاطمة وبحق أبيها وبحق بعلها وبحق بنيها وسر المستفتى فيها وصلى الله على محمد وآل محمد. بسم الله الرحمن الرحيم. Bugünkü gün, yəni ki, səfər ayı ki deyirdilər, ağır bir aydı. O mənəvi cəhətdən ağırlıq deyirdilər. Mənəvi cəhətdən ağırlığı bu idi ki, bəs bu axşam, sabahkı gün Həzrəti Peyğəmbərimizin, aləmlərə rəhmət olan Peyğəmbərimizin və nəvəsi İmam Həsənin şəhadət günləridir, vəfat günləridir. Sonrası gün İmam Rıza əleyhissalamın şəhadət günüdür. Yəni ki, Həzrəti Peyğəmbər dəfələrlə buyurmuşdu ki, ya Əli, sən və mən bu ümmətin atalarıyıq, mənəvi atalarıyıq. Bugün mənəvi atamızın, mənəvi atamızın itirdiyimiz gündür. Ona görə bugün bütün müsəlmanlar üçün bir huzun günüdür. Bir qəmkədər günüdür ki, səfər ayı ağır aydır. Məqsəd bugünkü günə aiddir, sabahkı günə aiddir. Mənəvi atamızın itirdiyimiz gündür. Həzrəti Peyğəmbər Əkrəm 63 il qısa bir ömürdür. 63 il belə böyük bir ömür deyil, amma bərəkətli bir ömür sürdü. Və bu illər ərzində bir dəfə də olsun əhdə vəfasızlıq etmədi, əmanətə xəyanət etmədi, yalan danışmadı. Cahiliyyət dövründə hələ İslam olmamışdan əvvəl cahil ərəblər deyərdilər ki, bizim içimizdə ən əmanətə sadiq olan, ən doğru düzgün danışan, təmiz adam budur, bu cavandır. Abdullahın oğludur. Gətirərdilər, verərdilər, əmanətini çıxıb gedərdilər. Gedərdilər Romaya, Bizansa, ticarətlə məşğul olur. Sonra gələrdilər əmanətlərini yenə də sağlam formada alardılar. Ona görə hələ Peyğəmbər olmamış ona bir ləqəb qoymuşdular, Əmin. Muhammed Əmin. Bu ləqəbi qoymuşdular. Hətta İslamı qəbul etdi. Məkkə müşrikləri, Məkkə cahilləri Peyğəmbərə qarşı çıxdılar. Bizim bəs bütlərimiz var, ona qarşı görürsən uşaqlara öyrətdilər daş atmaq. Amma buna baxmayaraq yenə də ticarətə harasa gedəndə Məkkə müşrikləri bir-birlərinə etibar etmirdilər. Gələrdilər axşam çağı Peyğəmbərin evinə. Deyərdilər ki, biz səninlə düşmənik öz yerində. Onun bu məsələyə aidiyyatı yoxdur. Mənim bu qədər bu qızıl gümüşüm zadım var, evdə qoymaq istəmirəm, qorxuram oğruların əlindən. Heç kimə də öz deyim, əqidə yoldaşlarıma indi bu cür deyirəm də, etibar eləmirəm. Elə bir dənə doğru düzgün sənsən. Hələ o İslam qəbul olunandan sonra ona qarşı kin küdürət olmağına baxmayaraq yenə də əmanətlərini qoyurdular. Yəni Peyğəmbər Əkrəm düşmən də olsa əmanətə nə idi? Sadiq qalardı. Budur, bu böyük bir əxlaq sahibi idi. Böyük bir əxlaq sahibi idi. Dəfələrlə ki deyiblər, alimlər də deyiblər, möcüzələrdə də demişik. İslam dininin yaşanması, İslam dininin ümumiyyətlə böyüməsi, coğrafi cəhətdən qəlblərə varid olması əsasən 3 nəfərə görə, 3 nəfərə görə bu mümkün oldu. Bir bu idi ki, xanım Xədicənin var dövləti iqtisadi cəhətdən İslama dayaq oldu. Böyük var dövlət sahibi idi. Hətta ərəblər deyirlər ki, kitablarda yazırlar ki, o var dövlətin hamısını cəm etmək olsaydı bir yerə, bir böyük təpə, bir dağ əmələ gələrdi, onun o tərəf bu tərəfi görünməzdi. Onun o qədər var dövləti vardı. Var dövlətinin hamısını İslam yolunda xərclədi. İqtisadi amil mühümdür. İkinci Həzrət Əli Əleyhissalamın Zülfüqar qılıncı, nə qədər Zülfüqar qılıncı Əli Əleyhissalam o döyüşdə vardı, düşmənin canına lərzə düşürdü. Bu İslam dininin yayılmasında, İslamın müdafiəsində, qalib olmağında mühüm böyük rol oynadı. Üçüncü də, daha doğrusu birinci boydu, mən bugün
əlaqədar olaraq bunu üçüncü qeyd etdim. Həzrəti Peyğəmbərin böyük əxlaqı, əxlaqının sayəsində İslam dini genişləndi. Bədəvi ərəblər, kobud ərəblər gəldilər, onun böyük gözəl əxlaqının sayəsində başlarına əydilər, xəcalət çəkdilər, İslamı qəbul etdilər. İmam Həsən əleyhissalam haqqında mən qeyd edim. İmam Həsən əleyhissalam Həzrəti Peyğəmbərimizin ilk nəvəsidir. İmam Həsən əleyhissalam. Bəzən əhli xilaf, İslam düşmənləri bizə elə deyirlər ki, siz İmam Həsəndən az danışırsınız, İmam Hüseyndən danışırsınız. Biz bəli, İmam Həsəndən də danışırıq, İmam Hüseyndən də. Sanki Əhl-i Beytin dili ilə desək, Əhl-i Beyt əleyhümussalam 14 məsum bir insandır. Bir insandır. Yəni ki, bunların hərəkətləri bir-birinə zidd olmayıb. Bir təfəkkürdə olublar, əsas da abid, Əbdullah bəndə olublar, Allaha xalis bəndə olublar. İnsan nümunəsi olublar. İmam Həsən əleyhissalam dünyaya göz açanda, ondan sonraki İmam Hüseyn sonra dünyaya göz açdı. Əli əleyhissalam buyurdu, xanım Fatimə buyurdu ki, biz ad qoymaqda qabağa düşə bilmərik. Peyğəmbərin yanına, babasının yanına getdi. Peyğəmbər də buyurdu ki, Allahdan mən bir vəh işarə gözləyirəm, uşağa ad qoyaq. Cəbrail mələk nazil oldu, salam verdi, dedi ki, səninlə Əlinin nisbəti Musa ilə Harunun nisbətinə bərabərdir. Bu cürdür nisbəti. Və Harunun deyir ki, iki övladı vardı, birinin adı Şəbər, birinin adı Şübeyr. Şəbər, Şübeyr İbrani dilindədir, ərəb dilində Həsən və Hüseyndir. Odur ki, Allah istəyir ki, bu övladların adını qoyasan Həsən və Hüseyn. İsmini qoydu Həsən. Həsən yaxşılıq, yəni gözəllik. Həsən, ehsan sözü də məhz o sözdəndir. İmam Həsən əleyhissalam həm zahiri görünüşdən, həmçinin danışığından, hərəkətindən Peyğəmbərə bənzəyirdi. Bəzən İmam Həsən əleyhissalamı görməyənlər, İmam Həsən əleyhissalamın xütbəsini çöldə eşidəndə deyirlər, deyəsən, Peyğəmbər dirilib, Peyğəmbər danışır. Səsi oxşuyurdu, yerişi oxşayırdı. Bir İmam Həsən çox Peyğəmbərə oxşayıb, bir də İmam Hüseynin oğlu Əli Əkbər. Peyğəmbərə daha çox oxşayıblar. Həm əməli cəhətdən, həm zahiri cəhətdən. İmam Həsən əleyhissalam da böyük əxlaq təcəssüməsi idi. Və bir gün İmam Həsən əleyhissalam dövrünün abidi idi. Dəstəmaz almağa gedəndə bədəni titriyərdi, rəngi saralardı. Deyərdilər ki, Yəbnər Rəsulallah, bəs nə üçün bu hala düşmüsən, nə üçün bu hala düşürsən? İmam Həsən əleyhissalam buyurdu ki, mən aləmlərin sahibi, qüdrət sahibi olan Allahın huzuruna çıxıram. Ona görə mən qorxudan rəngim bu cür saralır, tir-tir əsirəm. Bu nöqtəyi nəzərəm mən bu cür oluram. Onun qorxusundan. Hətta ölüm şəhadət ayağında olanda İmam Həsən əleyhissalam yanına gəlirlər. Bir nəfər deyir ki, xoş sənin halına, ey Peyğəmbər övladı, sən 20 dəfə piyada həc ziyarətinə getmişsən. Yaşayırdın Mədinə şəhərində, Məkkə şəhərinə 20 dəfə ayağına piyada gedirdi. İndi Ərbəyindən gələn qardaşlar xoş gəliblər, Allah qəbul eləsin, ali dərəcədə inşallah. Nəcəfdən Kərbalaya bir 100 kilometr vardı, elədir. Mədinədən Məkkəyə bir 500 kilometr var. Piyada ayağına İmam Həsən əleyhissalam ömründə 20 dəfə bir yerdə mən oxudum, 25 dəfə piyada ziyarətə gedib. 3 dəfə də, dedi Yəbnər Rəsulullah, 3 dəfə də malınızın hamısını bir yerdə var, yarısını bir yerdə var, hamısını fəqir fuqaralara paylayıb. Bilirsiniz nə deməkdir? Elə bir sənin əlində fərz edək 10 min var məbləğ. Olan qalan pulun budur.
ehsan vermək ki, savabdır, müstəhəbdir, təkid olunmuş müstəhəbdir. Onun müəyyən bir hissəsini verə bilərsən, ya xumsun vacibatın 1/5-ni verə bilərsən. Amma bu İmam Həsən əleyhissalam bu 10 minin hamısını özünə içində götürmür, hədiyyə edir fəqirlərə. Bunu bütün yəni, kitablarda, mənbələrdə qeyd olunur. 3 dəfə belə bir hadisə baş verir. Yəni, xoş sənin halına ki, sən bu cür iş görmüsən, şəhadət yatağındadır. Buyurdu ki, xislətin, iki xislət var ki, buna görə narahatam. Yəni ki, mən ki 20 dəfə getmişəm, fəqir füqaraya ehsan etmişəm, iki xislətə görə mən narahatam. Birinci budur ki, hövlü müttələ qiyamətin çətin anı, bilmirəm oradan mən necə keçərəm, sirat körpüsündən necə keçərəm. İmam Həsən məsumdur, narahatdır, mən sirat körpüsündən necə keçərəm, amma biz çox rahatıq. Bilmirəm oradan necə keçərəm. İkinci deyir ki, firaqul əhibbə, dostlarımdan ayrılmaq, əzizlərimdən ayrılmaq mənim üçün narahatdır. Düzdür, İmam Həsən əleyhissalamın dostu çox deyildi, azdır. Amma buna baxmayaraq, o dostluqda da sadiq, möhkəm idi. Allah ilə rabitəsi kamil surətdə idi. Hətta düşmənləri belə ondan razı idilər, narazı deyirlər. Qonşusu vardı, İmam Həsən əleyhissalamın qonşusu bir yəhudi idi. Qonşusunun quyusu İmam Həsən əleyhissalamın divarının dibində idi. Quyu da bilirsiniz də sudur, nəmişli idi. Bu nəmişli bu divarı yavaş-yavaş nəm, belə deyim də, aradan aparır. Nəm aradan aparmaq üzrədir. Bir gün həmən bu yəhudi qonşu necə olursa bunu İmam Həsən əleyhissalamın evinə gəlir. Görür ki, bu divar ki var, uçmaq üzrədir. Amma İmam Həsən əleyhissalam bir dəfə gəlib deməyib ki, ay qonşu, sən quyun bu cürdür, məni narahat edir. Deyir, ağa bəs, quyu bu cür vəziyyətdə, mənim xəbərim yoxdur. Gördü, İmam Həsən əleyhissalam təbəssüm edir. Deyir, Peyğəmbər övladı, siz bunu bilirdiniz demirdiniz. Dedi, bəli, qonşuluq hüquqlarını tapdalamaq istəmirdim. Mən desəydim, sən başqa əqidədəsən, başqa cür fikirləşərdin, narazıçılıq ola bilərdi. Odur ki, mən istəmədim, deyim ki, özün gördün. Deyir, həmən yəhudi başladı ağlamağa, İslam dinini qəbul etdi. Sonra quyusunun səmtini də dəyişdirdi. Yəni, bu cür əxlaq sahibləri idilər. Ən çox elə, belə deyim, soruşulan məsələlərdən biri də sülh məsələsidir. İmam Həsən əleyhissalam Muaviyyə lənətliklə sülh bağlayır. Ümumiyyətlə, imamların xasiyyəti belə olub ki, İmam Hüseyn İmam Həsənin yerində olsaydı, o da o cür addım atardı. İmam Həsən İmam Hüseynin yerində olsaydı, qiyam edərdi. O belə hadisə baş verərdi. Həzrət Əli əleyhissalama buyuruldu ki, səbr et. İslam dini yaşasın deyə səbr etdi. Əlinə qılınc götürüb vuruşmadı. Haqqı qəsb olunub vuruşmadı. Səbr etdi. Sövcəsi şəhid edildi, səbr etdi. İmam Hüseyn əleyhissalam şərait belə idi ki, gərək canından keçməli idi, addım bu cür atdı. İmam Zeynəl Abidin, İmam Muhammed Baqir, digər imamların mövqeyi buydu ki, yəni ki, təbliğatını aparsınlar, elmi işlərə daha çox vaxt sərf etsinlər, qılıncı qoydular qırağa. Bunların mövqeyi buydu. İmam Həsən əleyhissalamın da onun belə bu cür deyim də payına düşən vəziyyət buydu ki, həmən lənətlik Muaviyyə ilə İslam dini yaşasın deyə müqavilə bağladı. Sülh müqaviləsi bağlandı ki, yəni ki, qan düşməsin. İmam Həsən əleyhissalam görürdü, bir şey, çox şeyləri görürdü. Amma bu müqaviləyin özünə də həmən Muaviyyə riayət etmədi. İmam Həsən əleyhissalam gəlir Muaviyyənin sarayına. Bu sarayına gələndə Muaviyyə də oturub baş tərəfdə. Burada başlayırlar, İmam Həsən əleyhissalam ki, sarayı ki girir, söz atırlar. Həzrəti Əli əleyhissalama səhəb edirlər. Əstəxvirullah, yəni ki, başlayırlar lənətləmək məsələsini. İmam Həsən əleyhissalamı belə söz atırlar. Nə qədər görürsən ki, aciz bir
Elə insan demək olmaz. Ulaikə kəl ənam, bəlhum ədəllu. Onlar heyvan kimidirlər, Quran-ı Kərimin ayəsidir, ondan da aşağıdırlar. Yəni, bugün Muaviyyəni müdafiə edən, ona radiyallahu anhu deyənlər heyvandan aşağıdırlar, aşağı. Heyvan onlardan üstündür. Quran ayəsidir ya. Hə, bu, başlayırlar Həzrət Əli Aleyhisselama səhb etməyə. İmam Həsən Aleyhisselam üzünü tutur, birinci Muaviyyə deyir ki, sənin atan mənim babam ilə müharibə apardı, mübarizə apardı, müharibə apardı və uşaqları öyrədirdi ki, daş atsınlar Peyğəmbərə. İndi sən İslam kürsüsündə oturmuşsan. Sonra üzünü tutdu Mərvana. Hamısı lənətliklər yığışıblar bir yerə. Üzünü tutdu Mərvana. Deyir, əntəlləzi zərəbdə ummi. Sən idin ki, anama zərbə vurdun. Anama zərbə vuranların içində biri də sən idin. Peyğəmbər qızına zərbə vurub. Və üzünü tutdu Əmrasa. Dedi ki, ey Əmras, sənin anan səni dünyaya gətirəndə üzr istəyirəm sizlərdən. Dedi ki, sənin atan kim idi, bilinmirdi. Axır Əmrasın özü sahib çıxdı. Yəni ki, səni müdafiə elədi, oğulluğa götürdü. Yəni siz bu şəxslərsiz ki, indi dil uzadırsınız Əmirəl-Möminin Əli Aleyhisselama, Peyğəmbərə mənə. İmam Həsən Aleyhisselam bu cür dedi, hamısı başını aşağı saldı. Heç kəs dillənmədi, çıxıb getdi. Və həmən bu lənətlik Muaviyyə həsəd üzündən, hilə üzündən başqa bir yola əl atdı. Əş'əs ibn Qeysin qızı Cüdəni, İmam Həsən Aleyhisselamın zövcəsini bir hilə ilə bu cür təklif göndərdi ki, əgər sən aradan götürə bilsən İmam Həsəni, sənə saraylarda şərait yaradarıq, sənə oğlum Yezid nəsəni mən izdivaca salaram, bu cür cəhcalallı yaşayarsan və bu cür belə bir iş gördü. Bir dəfə İblis Həvva nənəmizi aldatdı. Adəm Peyğəmbər, Həvva düşdülər yerə. Təhrik etdi zövcə, qadın vasitəsilə. Burada da Muaviyyə İblis qadın tərəfindən cövdəni, yəni ki, aldatdı. İmam Həsən Əleyhisselamı nəticədə zəhərlətdi. Və onun da şəhid olduğu, belə deyim, gün bu gün Səfər ayının 28-sinə təsadüf edilir. Allah Teala inşallah bu dünyada İmam Həsənin, Həzrəti Peyğəmbərin ziyarətin, ahirətdə şəfaatin bizlərə nəsib etsin inşallah. Din yolunda, İslam yolunda inşallah bizləri xalis, sabit qədəm, qərar versin inşallah. Allahu la vəla quvvətə illa billahil aliyyil azim. Allahümə salli alə Muhammed və əli Muhammed. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. İnşallah çox vaxtı zalmayacaq. Seyyid qardaşımız söhbət etdi. Əzadarlıq keçirərik Seyyid Rəhman qardaşımız mərsiyələr roza deyəcək. Qısa olaraq mən də bu əzadarlıq günlərinə öz bir neçə kəlmə ilə sözümü yekunlaşdıracağım. Bilir ki, şükür olsun aləmlərin Rəbbinə ki, biz əziz Peyğəmbərimizi hər zaman alnı açıq, üzü ağ yad edirik, istər mövludun, istəyir şəhadətin, çünki onun əmanətlərinə daim sadiq qalmışıq. Bir insanın əmanətinə insan sadiq olmazsa, ondan danışmağa, onun haqqında danışmağa da haqqı yoxdur. Çünki bilirik, təzə Məhərrəm ayından çıxmışıq. Həzrət Peyğəmbərimizin əziz nəvəsinin şəhadət günləri idi. İndi isə Peyğəmbərimizin şəhadət günüdür. Bilirik, əsasən kimə sual versək ki, insanın yaranışda məqsədi nədir? Hamı deyər Quran-ı Kərimin bir ayəsi ki, mən insanları və cinləri yalnız mənə ibadət etmək üçün yaratdım. Yəni, insanın yaranma məqsədi ibadətdir. Bəs ibadətin məqsədi nədir? İbadətin məqsədi ilahi rəhmətə çatmaqdır. Yəni, əsas məqsəd nədir? Allahın rəhmətinə çatmaqdır. Bir Allah Teala bizləri, Həzrət Peyğəmbərimiz də bizləri daim Allahın rəhmətinə çatmağa çağırıb, bizi şövq elətdirib. Bilirik, bu söhbətlərə biz evdə oturub televizorda da baxa bilərik. Bu söhbətlərdən daha gözəlini də dinləyə bilərik. Daha yaxşı xətiblərə də qulaq asa bilərik. Amma bu kimi məclislərdə iştirak etmək, möminlərin bir yerə cəm olmasın, alimlər bənzədir bir gül buketinə.
Bilirsən ki, cəm şəkildə dua etmək nə üçün tez qəbul olunur? Həmən şəxslərdir. Onlara ayır həmən şəxslərin duasıdır. Cəmaat şəkilində qılınan namazın savabı nəyə görə çoxdur? Görürsən ki, insan tək-tək bir mahnını oxusun və yaxud da bir duanı oxusun. Məsələn, mənim öz səsimlə necə öz xoşum gəlmir. Amma cəm şəkildə oxuyanda o pis səs hiss olunmur. O gözəl səslərin içərisində qarışır və qulağa da gözəl gəlir. Görürsən ki, bir gül buketi düzəltdirirsən, onun ətrafına gözəl güllər qoyurlar və müştəri onu gözəl şəkildə alır. Mən də bir günahkar bir qul kimi gəlib mömin qardaşımın yanında oturub onunla dua eləyəndə sanki o yarpağı tökülmüş gülləri gözəl gülün yanında Allaha təqdim edirəm. Onun üçün cəm şəkildə etdiyimiz dualar, ibadətlər Allah qatında əvəz olunmazdır. Allah Taala özün Quran-ı Kərimdə Rəhman Rəhim adlandırır, yəni rəhmidən bağışlayan. Əziz Peyğəmbərin də Quran-ı Kərimdə rəhimli adlandırır. Buyurur və bil mümininə raufun rahim. O Peyğəmbər möminlərə qarşı rauf və mehribandır. Başqa bir ayədə buyurur, İnnə ərsəlnəkə şahidən və mübəşşirən və nəzirə. Ya Peyğəmbər, biz səni insanlara şahid, müjdəçi və qorxudan göndərdik. Və da'yən ilallah bi izni və sıracan və munirə. Ya Peyğəmbər, biz səni Allaha dəvət edən bir Peyğəmbər və nur saçan çıraq qərar verdik. Bücə Peyğəmbər salavatullah elə bir nur idi ki, o çıxanda məcusilərin yüz illərlə sönməyən ateşi söndü. Çünki o nurun qarşısında dayana bilmədi. Ona görə Həzrət Peyğəmbərimiz dünyadan köçəndə Həzrət Əli əleyhissalam buyurdu ki, ümmətin çırağı söndü. Nəyə görə? Həzrət Peyğəmbərimizi Quran-ı Kərim nur saçan çıraq adlandırır. Həzrət Əli əleyhissalam da buyurur ki, ya Peyğəmbər, nə səndən öncəkilər, nə səndən sonrakıların müsibəti sənin dünyadan köçmək müsibəti kimi deyil. Yəni, hamısından faciəvi Həzrət Peyğəmbərimizin nə idi? Müsibətidir, şəhadətidir. Bir Həzrət Peyğəmbərimiz aləmlərə rəhmət olaraq göndərilib, ərəb dilində danışsa da, o Quran ərəb dilində nazil olsa da, Allah Taala buyurur ki, rəhmətən lil aləmin, ya Peyğəmbərsən, təkcə ərəblərə, bir millətə yox, aləmlərə rəhmət olaraq göndərilmişsən. Görə, Əziz Peyğəmbərimiz dayanmışdı, gördülər əsirləri, bir döyüşdən əsirləri gətirirlər, əllərində zəncir, əlləri bağlı, darta-darta gətirirdilər. Peyğəmbər salavatullahın yanından keçəndə Peyğəmbər gülümsədi. Həmən o müşriklərdən biri qayıtdı Peyğəmbər, dedi, bəs deyirlər, sən aləmlərə rəhmətsən, bizim bu əziyyətimizə, bizim bu zəifliyimizə gülürsən. Peyğəmbər salavatullah buyurdu, dedi, mən ona gülmürəm. Mən ona gülürəm ki, sizi cəhənnəmdən zəncirlə dartıb cənnətə salmaq istəyirəm. Mən ona gülümsəyirəm. Yoxsa mənim sizinlə bir düşmənçiliyim yoxdur. Allah qarşısında bir bəddua etsəm, Allah bütün kafirləri yer üzərindən silər. Necə Nuh Peyğəmbər buyurdu, Rabbənə lə təzər aləl ardı minəl kəfirinə dəyyaran. Ya Rabbim, yer üzərində kafirlərdən bir nəfər də qoyma. Allah Nuh Peyğəmbərin duasını qəbul etdi, yer üzərində bir nəfər də kafir qoymadı. Amma Həzrət Peyğəmbərimiz bunu etmədi. Çünki Həzrət Peyğəmbərimiz aləmlərə rəhmət olaraq göndərilib. Təbii ki, bütün peyğəmbərlər bizim peyğəmbərdir. Yəni, peyğəmbərləri biz ayırmırıq. Lakin Quran-ı Kərim buyurur ki, tilqə rusul faddanlə bağduhum alə bağd. O peyğəmbərləri bəzisinin üstün etdik. Həzrət Peyğəmbərimizi də üstün edən kimdir? Allah və onun təqvası və onun tutumudur. Musa Peyğəmbər Allaha dedi, ya Rabbim, özünü mənə göstər. Çıxdı dağa, Tur dağına. Tur dağına çıxanda Allaha dedi, ya Rabbim, özünü mənə göstər. Təbii ki, Musa Peyğəmbər bilirdi ki, Allah Taala gözlə görünməz. Nə dünyada, nə axirətdə. Lakin bir dəstə cəmaat dedilər ki, ya Musa, biz Allahı gözümüzlə görməyənə qədər sənə iman gətirməyəcəyik. Musa Peyğəmbər bunu öz cəmaatına göstərmək üçün dedi, yox, gedəyin Tur dağına. Allaha müraciət edən zaman Allah dedi, ya Musa, bax o dağa, əgər o dağ yerində qala bilsə, sən məni görərsən. Allah öz qüdrətinin bir nişanəsini saldı, nurun saldı o dağa, o dağlar başladı əriməyə. Musa Peyğəmbər özündən getdi. Özündən gedəndən sonra ayıldı. Yəni Allah demək istədi ki, ya Musa, sən mənim qüdrətimin bir zərrəsini görməyə qadir deyilsən, sən məni necə görə bilərsən? Amma Allah Taala Nəcm surəsində Həzrət Peyğəmbərdən danışır. Deyir, Həzrət Peyğəmbər Allaha o qədər yaxınlaşdı ki, bir ox
məsafəsində və yaxud da bir oxdan iki ox məsafəsində və yaxud ondan da yaxın. Təbii ki, bu yaxınlıq cismani yaxınlıq deyildi, mənəvi yaxınlıq, ruhi yaxınlıq, batini yaxınlıqdır. Allah Teala Quran-ı Kerimdə də buyurur ki, Allah möminlərlədir. Yəni, bu möminlərlədir deyəndə məkan baxımından yaxınlığı demir. Yəni, Allah Teala'ya Hazreti Peyğəmbərimiz o qədər yaxın idi ki, Allah Teala Quran-ı Kerimdə buyurur, Hazreti Peyğəmbərimiz Allaha iki dəfə o qədər yaxın olub ki, hətta deyir, iki ox məsafəsindən də yaxın. Biri, Hazreti Peyğəmbərə peyğəmbərliyi verilən vaxtı Hira mağarasının qarşısında, biri isə Sidratul Müntəhada. Cəbrail əleyhissalam, bəzi təfsirçilər o Nəcm surəsini deyir ki, Cəbrail əleyhissalama aiddir o. Amma deyir, onu Sidratul Müntəhanın yanında gördü qəlb gözü ilə. Amma Cəbrail əleyhissalam Sidratul Müntəhaya qalxa bilmədi. Cəbrail əleyhissalam müəyyən yerdə dayandı, dedi, ya Rabbim, dedi, ya Muhammed, ya Peyğəmbər. Salli ala Muhammed, ali Muhammed. Aleyh Muhammed. Mən buradan bir addım da o tərəfə keçsəm, artıq Allah məni cəzalandırır. Yəni, buradan o yana keçmək icazə yoxdur. Cəbrail əleyhissalam qaldı, Həzrəti Peyğəmbərimiz qalxdı. Sidrətul Muntəha, Allah Quran-ı Kerimdə buyurur, "Əndəhu cənnətul məvə." O Sidrətul Muntəha elə bir yerdir ki, məvə cənnəti də oradadır. Peyğəmbər sallallahu orada Allahın ən böyük nişanələrini gördü, deyir, hətta heç gözün belə qırpmadı. Yəni, Musa Peyğəmbər Allahın kiçik bir nişanəsini gördü, özündən getdi, amma Həzrəti Peyğəmbərimiz buyurur ki, orada böyük nişanələr gördü, Sidrətül Müntəhanı gördü, cənnəti gördü, Cəbrail əleyhissalamı olduğu surətində gördü, amma heç bir zərrə qədər nə gözün qırpdı, nə gözün yayındırdı. Çünki Həzrəti Peyğəmbərimizi Allah Teala elə yetişdirmişdi, onu buyurdu, biz səni ən uca məqamlara qaldırdıq. Bu gecə Həzrəti Peyğəmbərimizin şəhadət gecəsidir. Allah Teala bizi Peyğəmbər və onun əhl-i beytindən ayrı salmasın. Bilirik Peyğəmbərə biz hər zaman, biz İmam Hüseyin əleyhissalama qəmlənəndə də, Həzrət Əli əleyhissalama matəm keçirəndə də, hələ Həzrəti Peyğəmbərimizə görə bütün bunları edirik. Biz İmam Hüseyin əleyhissalamı tərifləyən zaman, onu mədh edən zaman deyirik, Peyğəmbərin qucağında böyüyüb. Yəni, bəzi cahil insanlar başqalarının, yəni avam insanları çaşdırmaq üçün, yəni Peyğəmbərə heç matəm keçirmirlər, İmam Hüseyinə keçib, ya Seyyid qardaşımız qeyd elədi. Bütün biz istər İmam Hüseyindən tutmuş 12-ci imama qədər biz bunları mədh eləyəndə deyirik Peyğəmbərin nəvələri. Yəni Peyğəmbərdən yüksək bir varlıq kainata gəlməyib, gəlməyəcək də. Onun üçün onun nəvələri, onların əmanətləri də bizə qiyamətə qədər hovuzun kənarında onlar Quranla qovuşana qədər ayrılmayacaq. Allah Teala bizləri də onlardan ayrı salmasın. Bu azacıq ibadəti də bizdən ali dərəcədə qəbul etsin. Əssəlamu aleykum və rəhmətullah və bərəkət. Allah razı olsun. Allah an verək. Həzrəti Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmin məqam və hürmətinə xatir Allah hər kimin qəlbində nə hacəti, müşkülü varsa bərabərdə xeyr eləsin inşallah. Əlvida ümmətim, dünyanı tapşırdım sizə. Əlvida ümmətim, dünyanı tapşırdım sizə. Can sizim, can içrətim, Qur'an-ı tapşırdım sizə. Can sizin, can içrətim, Qur'an-ım sizə. Əlvida ey ümmətim, sizə əlvida ey ümmətim, dünyanı tapşırdım, can sizin, can ümmətim, sizə can sizin, can içrətim, Qur'an-ı can, sizə gərçi mən
Peyğəmbərəm, gərçi mən Peyğəmbərəm, nazil olub Qur'an mənə, azimi rahi bəqayəm. Əlvida ey ümmətim, sizə can sizin, can icrətim. Can sizin, can icrətim. Ümmətim, nə hökmü Qur'an'a tayət istərəm. Ümmətim, nə hökmü Qur'an'a itayət istərəm. İtrət-i övladimə sizdən himayət istərəm. Çün əmanətdir bular, ruzi qiyamət istərəm. Hörməti Qur'an ilə Zəhrəni tapşırdım sizə. Hörməti Qur'an ilə Zəhrəni tapşırdım sizə. Əlvida ey ümməti, Canı şirinlən əziz, huriyan həsrət çəkir, olsun bu tiflanə kəniz. Qoymuyun məndən sonra dünyada olsun əşkiriz. Hər iki cənnət gülü Reyhanı tapşırdım sizə. Əlvida ey ümmətim, can sizin, can icrətim. Can sizin, can isrətim. Qoymayın alşar qəm, geçin dilin alşar dimə. Qoymayın alşar qəm, geçin dilin alşar dimə. Eyləyin hürmət cəhanda, siz mənim övlad dimə. Vurməyin məndən sonra otxanəyi bərbadimə. Duduman içrəti havhanı tapşırdım sizə. Əlvida ey ümmətim, dünyanı tapşırdım. Əlvida ey ümmətim, can sizin, can sizin, can sizin, can sizin. Din yolunda çok çekip rahmet Əmim oğlu Əli. Hörməti vacibdir üçün Allah onu etmiş vəli. Məzhəri kulli əcaibdir Əli, Allah Əli. Mən vəliyullahi tək Mevlanı tapşırdım sizə. Əlvida ey ümmətim, dünyanı tapşırdım sizə. Əlvida Sizin, can icrətim, Qur'an-ı Kerim sizə.
Əli Ofransidir Hər kəsə Mevla idim mən Əs'əli Mevlansidir Dinə pərçəmdar olan Ol hümmətin valasıdır Həbibən səmin Cəmalı Kəşəfə düzal deyilmi İki bər gözizə aldım Sənin ey Həbibi Rəhman Bir Əhmədi Muhammed Salavat deyə Bir Əhmədi ey Muhammed Bir Müstəfa deyilmi o həddir Səndə Əhməd Götürürsəm im adından Aradan hicab Açılsa Bir adın xuda deyilmi, nə dil ilə bu kəmali, bu cəmani Vəsv edim mən berən sərv qəddurana Ya Rəsuləllah, sən üçün səza deyilmi başımı Qoyum ayağım Tozuna gəlim fədaya kəsiləm yolunda qurban Kəsiləm yolunda qurban sənə can Hədal deyilmi Rəsulullahın axirin məqamidir Çıxdı mənbərə buyurdu ey cəmaət Mən sizə necə peyğəmbər oldum Ayaq seyidimiz dedi Buyurdular ya Rəsuləllah Atadan, anadan da bizə mehriban oldun Peyğəmbər buyurdu ay Yuhannas Mən arazdan gedirəm, mənə haqqızı həlal eyləyin Bu sözü deyəyin Gördülər amin cəmaət İtiraz elədi ya Rəsuləllah, bu nə sözdür sən deyirsən Gərək sən bizə əlallıq verəcən, sənin haqqın boynumuzda çoxdur Bir nəfər durdu ya Rəsuləllah, icazə ver bir sözüm var deyəm Mən səni həlal eyləmirəm Niyə bala? Dedi ya Rəsuləllah, sən bir vəqti ki mərkəbə minmişdin İstəyirdin yol ilə gedəcən, istədin mərkəbə Vrazan əsani mənə dəydi Səsim çıxmadı, indi istirəm səndən alallıq alam Gəldi Peyğəmbərdən istədi qisas alam Əllərin qaldırdı göyə Cəmaət itiraz elədi Peyğəmbəri niyə vurursan Görmürsən Peyğəmbər həm mərizdi, həm qocalı Əllərin qaldırdı Gördülər gözləri yaşılan doldu ya Rəsuləllah Qurusun o əllər ki sənə qalxacaq Əyildi möhrünü bu vətindən əbdi Yeri var deyəsən ya Rəsuləllah Bir nəfər qıymadı sənə qamçura Və ya əsasını vura Amma kəş Kərbəlada olaydım Kəş Hüseynin balaların görəydim Ya Rəsuləllah Axı dünyadan gedəndə dedilər Peyğəmbər bizdən nə istəyirsən Bizdən zəhmətin soxulub Buyurdu mən Allahdan qabaq keçə bilmərəm
Ayə nazil oldu de inan onlara, mənim qohum əqrabama məhəbbətdən başqa bir şey sizdən istəmirəm. Ya Rəsuləllah, gör onun məhəbbətinin əvəzini Kərbəlada necə çıxdılar. Xanım Zeynəbdir, gördüm Hüseynimi, o yaralı başı gətirdilər Yezidin məclisinə, götürdü taziyanəni Hüseynin dodaqlarına vuranda, elə səslədi kaş babalarım burada olaydı, görərdilər Peyğəmbərin balalarına necə qisas alır. Ya Zeyn, ya Resulallah, ey kaş Kərbəlada olaydı, sənin balaları hərə bir baş əlində nizəyə vurub ixtixar ilə deyərdilər, Yezidin canı sağla, Peyğəmbər balalarından qisas aldı. Ya Hüseyin, ələ lənətullahi ələl qəvmə zalimin. Haran gedir sən ay baba, diyan gəlir başında, ya rəvar dayan başında, ya rəvar dayan, yarabı bağ niyan gəlir, yarabı bağ niyan gəlir. Hara gedirsən, hara gedirsən ay, haral gedirsən ay baba, dalınca ağlayan gəlir, dalınca başında yara var dayan, başında yara var dayan, başında yara var dayan, yarabı bağlayan gəlir. Dedi qızım, niyə məni belə gəlib qabaqlandın, müsafirəm gözəl balam, məni yolu üstə saxlandın. Dedi qızım, niyə məni, dedi qızım, niyə məni belə gəlib qabaqladın. Gəlim dalınca gör necə, bir əldə qarəmə gəlim, ata gedib bala qalıb, gəlimdi öz xiyaminə, nə paramış ki baxmadı, nə baxmadı sücaminə, nə baxmadı sücaminə. Haran gedirsən ay babam, haran gedirsən ay babam, dalınca ağlayan gəlir. Hüseynim nuri eyni vay, Bismillahirrahmanirrahim. Allahümme kulli velikel Hüccet ibnil Hasan, salavatuka aleyhi ve ala abai, fi hazihi sa'a ve fi kulli sa'a, veliyyen ve hafizan ve qaidan ve nasiran فدليلا وعينا حتى تسكنه أرضك الجمعاء وتمديه فيها طويلا برحمتك يا أرحم الراحمين. خدايا ellerimizi na ümid qaytarma. Allahım şərhi olan hacətlərimizi rəva eylə. Xəstələrimizə şəfa inayət eylə. Müşküllərimizi asan eylə. Allahım bizlərdən razı ol yine.
Pərvərdigara, bizləri də razı olmuş, qani olmuş bəndələrindən qərar ver. Pərvərdigara, bizləri Muhammed, Ali Muhammedə bağışla. Allahım, bizləri Muhammed, Ali Muhammeddən ayrı salma. Bizlərdən iltimas dua edən bazı qardaşlarımızın dualarını bərabirdə xeyr eylə yinə. Pərvərdigara, övladı olmayanlara övlad əta eylə yinə. Əskər bəlalarımız var, yerin göyün bəlasından hifz eylə yinə. Pərvərdigara, şəhidlərimizin ruhunu şad eylə yinə. Şəhid atalarına, analarına, əzizlərinə, yaxınlarına səbir ver yinə. Pərvərdigara, bizləri, millətimizi, balalarımızı müharibə ilə, aclıqla imtihan eyləmə yinə. Allahım, səni an ver izzət-i cəlalına, bizləri bağışlamamış bu dünyadan aparma. Allahım, ahirətimizi xeyrə mübəddəl eylə. Ata-analarımızın günahlarına qələm əf çək. Pərvərdigara, hidayət olmayan bacı qardaşlarımızı hidayət eylə yinə. Allahım, pərvərdigara, bizləri dinimizdə, imanımızda sabit qədəm qərar ver. Allahım, İmam-ı Zaman əleyhissalamın o vücudunu, nazənin qəlbini bizim tərəfimizdən razı xuşnud eylə yinə. Onu görməmiş, bizi bu dünyadan aparma yinə inşallah. Onun zuhurun bizlərə nəsib eylə yinə. Onun düşmənlərini məhv, nabud, zəlili, xar eylə yinə. Haqq-ı nəbiyyina və seyyidina Muhammed, cəmən ölənlərimizin ruhları şad, şəhidlərimizin ruhları şad. Əl-Fatihət-i Məəssələvə.